Vaxtınız xeyir olsun dostlar. Bizim tərəf səhifəsi olaraq bu gündən çəkilişə başladı. Daha doğrusu başlamışdı. Bu gündən yavaş-yavaş hər həftə bir yerdə olacağıq. Bakının kəndlərindən başlayırıq hal-hazırda. Bural hazırlaşır. Bural nə deyə bilərsən, hansı kəndə gəlib? Məlumat verir. Xoş gördük sizləri. İlk verilişimiz Əmircanda. Əmircan kəndinə gəlir, yenə lazım. Hazırıq. Sizə çıxdıq biz. Ardın gözləyir. İndi hal-hazırda yoldayıq. Bakı qanlıq tərəfdəyik. İzləyicilər, bizim tərəf verilişi efirdədir. Mən Tural Teyfuroğlu və mən Mürşid Vəliyev. Bu günləri biz Əmircandayıq. Əmircanın fotoların, videoları çəkəcəyik. Bugünkü vlogumuz Əmircan kəndindəndir. Aha, bəli, bəli. Sizə yolu da göstərdi, orada yol necə idi, necə gəldiyinizi sıfır buralara. Avadanlığımız Canon Mark 3 və Nikon. Nikon'da 7500 Mark 3'dən güçlü. Və telefonumuz da Samsung A50. Samsung A50, yəni çəkən texnologiyalarımız deyirik, hal-hazırda bizi. Biz özümüz Əmircan kəndində böyük başı satmışıq. Yəni ki, uşaqlığımız burada keçib. Ona görə ilk verilişimizi Əmircan kəndindən başladı. Çox işlərimiz olub, yəni sadəcə bu iş birincidir bizdə. Yəni vlog çəkirik hal-hazırda, Əmircan kəndindən başlayırıq. Sağ olsun bizə dəstək olan uşaqlar, dostlarımız. Dostlar, burada bizdə parkda belə bir şey var. Saatı göstərir, saat var burada. Saat hal-hazırda 12-dir. Burada icra hakimiyyətinin qarşısında parkda Ümumilli liderimiz Heydər Əliyevin heykəli var. Qəşəng bir şəkil çəkmişəm. Markut sən yaxşıdır, yoxsa Nikonla? Hə? Kanonla sözünü deyir demişəm. Haa, olmadı ki. Gəldik çay içməyə, parkın içində icranı etdim də. Yeni səntrə. Dostlar, kanalımıza abunə olun, kanalımızı izləməyi unutmayın hər zaman, dəstək olun bizə. Tura, qardaşı təqdim elə də. Ay, Tura, təqdim elə də. Bu, Emin qardaşdır, köhnə fotoqraflarındandır, Zenit'in dövründən. Zenit görmüş insanlardan biridir qardaşımız. Bəli, dostlar. Hal-hazırda çürük kəndin içinə, Əmircan kəndində. Bu tərəfdə iki tərəfdə var kəndində.
halinize gelir. Ve biz gelmişiz Emircan'ın Şor Gölü'ne. Şor Gölü'ne. Düzdür, biraz bakımsızlıktı buralar. Sonlu diyor. Ne dur? Kildi. Kildi bu. Kuruyup bu kildi dedi buna kaba. Kilabidir. Buna hele uzadı uyuyabilirsin. Saç yurtlar bu ya. Baş yurtlar. Bakıyor kilab. Bu inanı var. Bu hile olup hile. Ha hile. Ha bu zaman. Evet zaman. Dostlar biz havalı gelmişiz ara. Ateşkaha gelmişiz. Suratın burayında yerleşir. Kendimi var dedi. Kendimiyse içeri geri gel.
Gəminin qiymətini bilmək istəyən var yoxsa? Bunun qiyməti neçədir? 1500. 1500 manatdır bu qiymət. Təəssüf olsun ki, biz atəşkarın içini çəkə bilmədik, icazə verilmir. Bəli, bəli. Atəşkar məbədinin içərisində çəkilmədi, yəni icazə vermədilər bizə. Yəni dedilər ki, nə foto, nə video, yəni çəkiliş, nə icazə yox. İnşallah gələcək, qismət olarsa yəni çəkib göstərərik inşallah. Heç bir şey. Dostlar, bu qədər. Sağ olun, minnətdarıq. Getdik.